Şok bir qiymətlə satışa çıxan belə bir 4 otaqlı 200 kvadrat metrlik 3 sotda inşa olunmuş dövlət ipotekasına yararlı evin və torpağın kupçasının olduğu möhtəşəm bir həyət evi çəkib təqdim eləyirəm sizlərə. Masazırda yerləşir 6 nömrəli məktəbin Araz marketin yanında, hörmətli izləyicilər. Həyətyanı sahə bu qaydadadır. Giriş qapısı İki yanaşı evdə əvvəl elanda gördüyünüz evlər artıq satılıb. Bunlar yenisidir. Girişdə solda besetkası quraşdırılıb. Evin birinci və ikinci mərtəbəsi monolit betondur. Birinci mərtəbə bütünlüklə istipoldur və mərtəbənin yekununda beton kəmər atılıb. Sol hissə ağac əkmək üçün nəzərdə tutulub. Trapına kimi döşənilib qazın, suyun, işığın fasiləsi olduğu, mərkəz kanalizasiyanın fəaliyyət göstərdiyi, məktəbin 100 metrliyində, Araz marketin 100 metrliyində, metroya gedən 569 nömrəli marşrut yolunun 100 metrliyində yerləşir bu ev. Həyətyanı sahəyə əksdən baxaq. 3 sotda bu ərazidə torpağın 1 sotunun qiyməti 25 min manatdan satılır, hörmətli izləyicilər. Onu da tapsaz əgər. Bunlar real söhbətlərdir. Maraqlana bilərsiniz, dəqiqləşdirə bilərsiniz. Evin birinci mərtəbəsi bütünlüklə istipoldur. Pilləkən işıqlandırılmasına kimi bütün xırda işlər həyata keçirilib. Nəhəng bir mətbəx sahəsi, nəhəng qonaq otağı, nəhəng yataq otaqları mövcuddur. 200 kvadrat metrlik 4 otaqlı bir evdir. Girişdə solda yerləşir evin qonaq otağı. Baxın, hörmətli izləyicilər. Həqiqətən də çox gözəl, əla bir evdir, hörmətli izləyicilər. Dövlət ipotekasına yararlı, əla bir həyət evidir. Geniş vitraj pəncərələrdən istifadə olunub. Dövlət ipotekasına yararlı evdə Masazırda 6 nömrəli məktəbin Araz marketin yanında yerləşir. Hər xüsusda bu evi xanımlar çox bəyənəcək. Baxın bu mətbəx sahəsinə görə. Mətbəxin ölçüsünə fikir verin, hardasa 25 kvadrat metrlik bir mətbəx hissə mövcuddur. Televiziya və kondisioner xətti bütün otaqlara çəkilib, arxa tərəfə də keçid qoyulub. Dörd tərəfdən cüt kubikli inşa olunmuş bir evdir. Birinci və ikinci mərtəbə monolit beton. İkinci mərtəbənin yekununda beton kəmər atılıb. Birinci mərtəbədə isidilmə ancaq istipoldur. İkinci mərtəbədə isə radiator sistemləri hazır vəziyyətdədir. Sadəcə radiator alıb quraşdıracaqsınız. Pilləkənin alt hissəsində kollektor sistemi yığılıb, əlavə əşyalarınızı da bu hissələrə yığa bilərsiniz. Qalxaq indi ikinci mərtəbə ilə mən sizi tanış eləyim, hörmətli izləyicilər. Hər mərtəbənin, görürsüz, hər otağın ayrıca xətti mövcuddur. İnternet aparatına kimi quraşdırılıb, qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbədə isə 3 ədəd böyük yataq otağı və sanuzel yerləşir. O cümlədən balkon, eyvan sahəsi. Buradan eyvan sahəsini sizə göstərim. Qiyməti isə 125 min manatdan təklif olunur. Hörmətli izləyicilər, 125 min manat, tək elə 75 min manat buranın torpağının qiymətidir. Görün necə gözəl, əla qiymətlə təklif olunur. Bu konseptdə inşa olunmuş evlərin hər biri minimum 137 min, 140 min, 145 min manatdan təklif olunur. Bu ev isə çox əla qiymətdən təklif olunur. Tikintisi ilə bağlı heç bir sual işarəsi yoxdur. Bura növbəti böyük yataq otağı. Elə 20-25 kvadrat metrlik yataq otaqları mövcuddur. Burası ümumilikdə dördüncü otaq. Bütün pəncərələrində qarşısı açıqdır. Burası sanuzel. Qiymət 125 min. Real alıcılara endirim olunacaq. Mütləq şəkildə əlaqə saxlayın. Fürsəti əldən verməyin. Nömrəm 077 744 36 33. Mütləq istifadə eləyin. Bu konseptdə olan evlər çox tez satılır, hörmətli izləyicilər. Siz də fürsətdən istifadə edin. Sağ olun, hələlik.